Salam əziz abituriyentlər, bugün sizinlə güvən sınav imtahanı 15-in riyaziyyat suallarının izahına baxaq. Keçək suallarımıza. İlk sualımızda deyirik ki, tənliyin kökləri cəmini tapın. Gəlin əvvəlcə baxaq ki, birinci tərəfimiz, yəni x kvadratı minus 4 sıfıra bərabər olarsa, x nə alınacaq? Buradan məlum məsələdir ki, x1 bərabərdir 2-yə, x2 bərabərdir -2 olacaq. Digər tərəfdən isə kök altında x minus 1 sıfır ola bilər ki, buradan da alırıq ki, x bərabərdir 1 olarsa ödənilir. Ancaq x bərabərdir -2 kökü ikinci tənliyin həlli olmadığına görə buna kənar kök desək, onda tənliyimizin kökləri 2 və 1-dir. 2 və 1-in cəmi isə bizə verəcək 3. Doğru cavabımız D variantı. Keçək növbəti sualımıza. Növbəti sualımızda deyir ki, kubun daxilinə çəkilmiş kürənin həcminin kubun həcminə olan nisbətini tapın. Biz bilirik ki, hər hansı bir kub çəksək, məsələn bir kub çəkək. Bu kubun daxilində bir kürə varsa, kürənin radiusu kubun tərəfinin yarısına bərabərdir. Yəni biz buradan bilirik ki, kubun həcmi düsturu V kub bərabərdir A kubu düsturu ilə təyin olunur. Onda tərəf və radius arasındakı əlaqə düsturunu desək, R bərabərdir tərəfin yarısı deyə bilərik. V kürənin həcmi isə yazsaq 3/4 pi r kubu deyə bilərik. 3/4 pi r kubu yaza bilərəm. Mən buradan r-in əvəzinə a bölünsün 2 yazsam, bura bir kürə yazaq ki, qarışmasın kürə. Demək 3/4 pi r-in əvəzinə yazsaq 2-də a kuba yüksətsək nə alırıq? Demək alınacaq 3/4 pi vurulsun 8-də a kubu. Burada 4 və 8-i ixtisar etsək 6-da, burada 2 qaldı. Demək 6-da a kubu ifadəsi, a kubu pi ifadəsi alınır. Bizə deyirik ki, daxilə kürənin həcminin kubun həcminə olan nisbəti. Yəni a kubu pi bölünsün 6-nı bölməliyəm a kubuna. Buradan da a kubu pi bölünsün 6 vurulacaq nəyə? Demək a kubunda 1-ə bu şəkildə a kublarını ixtisar etsək doğru cavabımız olacaq pi bölünsün 6, yəni C variantı. Keçək növbəti sualımızın izahına. Üçüncü sualda bizə deyilir ki, toxunanlar və BMC 100 dərəcə olarsa, bucaq BAC-ni tapın. Əziz abituriyentlər, biz bilirik ki, bu qövsümüz əgər 100 dərəcədirsə, bir nöqtədən çəkilən iki toxunan arasındakı bucaq arada qalan qövslə birlikdə 180 dərəcəni verməlidir. Bura bir alfa yazsaq, alfa plus 100 dərəcə bərabərdir 180 dərəcəyə, yəni alfamız 80 dərəcəyə bərabərdir. Doğru cavabımız D variantı deyə bilərik. Keçək növbəti sualımızın izahına. Növbəti sualda deyir, çox həddisinin əmsalları cəmini tapın. Əziz abituriyentlər, biz bilirik ki, bu cür sualları həll etmək üçün biz mütləq şəkildə dəyişənin əvəzinə 1 qoymalıyıq. Məsələn, dəyişən x-dir, x bərabərdir 1 götürsək, buradan nə alınacaq? P1 bərabərdir 2 vurulsun 1 çıxılsın 1-in üzərində 5, o da bərabərdir 2 vurulsun 1 demək 1 verir, çıxaq 1 üzərində 5, 1 üzərində 5 də 1-ə bərabərdir. Demək, əmsalları cəmi 1-ə bərabərdir. Bu şəkildə təyin etdik. Keçək növbəti sualımızın izahına. Növbəti sualımızda bizə deyilir ki, müsbət A ədədini 5 dəfə azaltsaq, A ədədi neçə faiz azalar? Bu şəkildə sualları həll etmək üçün ən yaxşı variant A-ya hər hansı bir ədəd deməkdir. Daha rahat həll edə bilməyimiz üçün təbii ki, A-ya 100 deyirik. 5 dəfə azaltsaq, A-nı 5-ə bölməliyik. Yəni 100 bölünsün 5 bərabərdir 20 alınır. İndi bizə deyir neçə faiz azalar? 100 çıxaq 20 bərabərdir 80%. Demək 80% azalar. Doğru cavabımız C variantı olacaq. 6-cı sualda bizə deyilir ki, verilmiş funksiyanın qiymətlər çoxluğunu təyin edin. Gəl əvvəlcə loqaritmin altındakı ifadəni başqa cür yazaq. Yəni x kvadratı minus 4x plus 5 ifadəsini mən yaza bilərəm. X kvadratı minus 4x plus 4 plus 1 şəklində yazsam, buradan x minus 2-nin kvadratı plus 1 yaza bilərəm. Mən bilirəm ki, əgər üzərində
cüt dərəcədən qüvvətsə, ən kiçik qiymətimiz bu 0-a bərabər ola bilər ki, 0-dan kiçik qiyməti yoxdur. Onda alınacaq L-in 1-dən müsbət sonsuzluğa qədər burada qiymət qoya bilərik. Və bu mənə nəyi verəcək? Demək, L-in 1 də nəyi verir? 0-ı verir. Onda qiymətlər çoxluğumuz 0-dan müsbət sonsuzluğa doğru artacaq. Yəni, doğru cavabımız B variantı. Keçək növbəti sualımıza. Deyir ki, bizə tənliyinin kökləri hasilini tapın. Əziz abituriyentlər, mən bunu yaza bilərəm ki, onda x kvadratı çıxaq 2x bərabərdir 3 üzərində 1. Yəni, bu şəkildə yazsaq, onda x kvadratı minus 2x minus 3 bərabərdir 0 tənliyi yaza bilərikmi? Buradan Viet teoreminə görə bilirik ki, məsələn, tənliyin kökləri hasili x1 vur x2 bərabərdir nəyə? Sərbəst-səddə, yəni -3-ə. Doğru cavabımız 7-ci sualda A variantı. Keçirik növbəti sualımızın izahına. 8-ci sualda bizə deyir ki, vektorları perpendikulyar olarsa, qaydanı yadımıza salsaq bilirik ki, vektorlar perpendikulyarsa onların skalyar hasili 0-a bərabərdir. Yəni 3 vurulsun x üzərinə gələk, -4 vurulsun 6 hasili bərabərdir. Nə olmalıdır? 0 şərti ödənməlidir. Demək 3x bərabərdir. -24-ü sağ tərəfə keçirib 24 yazsam, buradan x bərabərdir. Nə alıram? 8. Demək, x-i tapın deyirdi. X də tapdıq ki, 8-ə bərabərdir. Bu şəkildə təyin etdik. Keçirik növbəti sualımızın izahına. Növbəti sualımız demək, trigonometrik tənliyin həlli olması üçün demək, A ədədi hansı aralıqda olmalıdır şəklindədir. Əziz abituriyentlər, gəlin əvvəlcə bu sualda bir sadələşdirmə edək. Sadələşdirməni hansı şəkildə yazıram? Demək, sinus üzərində 4 plus kosinus üzərində 4x-i mən yaza bilərəm. Sinus kvadratı x üzərinə gəl kosinus kvadratı x kvadratı. Sonra çıxaq 2 sinus kvadratı x, kosinus kvadratı x. Bu şəkildə yaza bilərik. Yəni, müxtəsər vurma düsturlarından bu şəkildə sadələşdirdik. Sinus kvadratı x üzərinə gəl kosinus kvadratı x bizə 1 verdiyinə görə 1-in kvadratı 1 oldu. 1 çıxaq 2 sinus kvadratı x, kosinus kvadratı x. Hələ ki, bu şəkildə yazıram. Daha sonra nə edə bilərik, əziz abituriyentlər? Biz burada 1 çıxaq, baxın, 2-də 1 vurulsun. Mən buradan nəyə görə 2-də 1 yazdım? Burada 2 sinus x, kosinus x-in kvadratı yazsam, yəni buradan görürük ki, 2-nin kvadratı 4 verəcək. 4 ilə 2 ixtisar getsə, 2 ilə 1 ixtisar getsə qalacaq 2. Sinus kvadratı x, kosinus kvadratı x ifadəsi alınsın deyə yazdıq bunu. Daha sonra bu 2 sinus x, kosinus x ifadəsi bizə nəyi verir? Sinus 2 alfanı verir. Demək, buradan alırıq ki, 1 çıxaq 2-də 1. Demək, sinus 2 alfa. Sinus kvadratı 2x. Yəni, bu formada yaza bilərik. Sinus kvadratı 2x formasında yaza bilərəm. Daha sonra nəyi yadıma salıram? Sinus ifadəsi hansı aralıqda dəyişir? -1, müsbət 1. Amma burada kvadrat olduğuna görə mən bura 0-dan 1-ə qədər qiymət qoya bilərəm. Onda nə alınacaq? Demək, A bərabərdir 1-ci halda 1 çıxaq 2-də 1 vurulsun. Sinusun əvəzinə 0 qiymətini qoysam, bərabərdir 1 çıxaq 0 bərabərdir 1-ə. Digər halda A bərabərdir 1 çıxaq 2-də 1 vurulsun. Sinusun əvəzinə bu dəfə 1-i yazsaq, o da olacaq 1 çıxaq 2-də 1, yəni 2-də 1-ə. Yəni 0,5-ə bərabərdir. Demək, artıq bizim A ədədi hansı aralıqda yerləşə bilər? 0,5 ilə 1 aralığında yerləşə bilər ki, doğru cavabımız B variantında verilibdir. Keçirik 10-cu sualımıza. 10-cu sualımızda bizə deyilir ki, kompleks ədədinin xəyali hissəsinin əmsalını tapın. Biz əvvəlcə məxrəcin qoşmasına vursaq sürət və məxrəci, belə bir ifadə alınacaq. 1 minus i 1 plus i-də 4 plus 2i vurulsun. 1 plus i formasında yazsaq. Məxrəcdən 1-in kvadratı minus i-nin kvadratı. Sürətdən isə 4-ü 1-ə vursaq 4, üstə gəl 4i. 2-ni 1-ə vursaq plus 2i. 2-ni i-yə vursaq plus 2i kvadratı ifadəsini alırıq. 2i kvadratı -1 olduğuna görə 4-dən çıxsaq
2, 4i plus 2 bizə verəcək 6i, məxrəcdə isə 2. 2-yə bölsək 1 plus 3i ifadəsi alınır. Bizdən də xəyali hissənin əmsalıdır. Xəyali hissənin əmsalı 3-ə bərabərdir. Doğru cavabımız C variantı. Keçək ki, növbəti sualımıza. Bizə deyir ki, funksiyanın maksimum nöqtəsini tapın. Əvvəlcə funksiyanın maksimum nöqtəsini tapmaq üçün biz funksiyanın törəməsini alaq. F-in törəməsi x bərabərdir 3x kvadratı minus 6x minus 9. Törəməni 0-a bərabər etsək, demək 3, burada vuruq kimi çıxarsam, x kvadratı minus 2x demək minus 3 bərabərdir 0 yazıram. Burada mən köklərin demək x1 bərabərdir mənfi 1, x2 bərabərdir 3 olduğunu deyə bilirəm. Çünki hasili sərbəst həddimiz cəmi isə əşarəli ikinci həddimizə bərabərdir. İndi intervallar üsulundan istifadə edib köklər qoysam, 1 və 3'ü qoydum, intervallara ayırdım. İndi 3-dən böyük qiymət qoysam, məsələn 10 qoysaq. 10 qoysaq, burada alınacaq demək 10 qoysaq müsbət, mənfi, burada da alınacaq müsbət. İndi bizə nə lazımdır? Funksiyanın maksimum nöqtəsi. Əgər törəmə müsbətdən mənfiyə keçibdirsə, bu nöqtəmiz olacaq maksimum nöqtəmiz. Demək, harada müsbətdən mənfiyə keçib? Mənfi 1 qiymətində. Onda biz doğru cavab kimi götürürük mənfi 1 A variantını. Keçirəm növbəti sualımızın izahına. Növbəti sualımızda bizə deyilir ki, torbada 4 ağ və 6 qara kürəcik var. Təsadüfən çıxarılan 2 kürəciyin eyni rəngdə olması ehtimalını. Biz bilirik ki, ümumi 10 kürəciyimiz var. Onda kombinizon deyə bilərik 10-dan 2 və çıxarılan 2 kürəciyin eyni rəngdə olması. Ola bilər ki, 4-dən ikisi, yəni ikisi də ağ ola bilər və yaxud da ola bilər ikisi də qara. Bu zamanda 6-dan 2-ni seçməyimiz lazımdır. Bunu hesablasaq 4-dən 2 bizə verəcək 6-nı, 6-dan 2 verəcək 15-i, 10-dan 2 verəcək bizə 45-i. İxtisarımızı aparaq indi, demək 45-də 21, 3-ə ixtisar aparsaq 15-də 7-yə bərabərdir. Doğru cavabımız A variantı. Keçirik növbəti sualımıza. Fərqini tapın, sadə bir sualdır. 25 vurulsun 3 kimi yazsaq, demək kök altında 25 vurulsun 3, çıxaq kök altında 4 vurulsun 3 kimi yazıram. Daha sonra 25-dən 5 qaldı, kök altında 3, 4-dən 2 çıxsaq qaldı kök altında 3. Burada da alınacaq 3 kök altında 3 ifadəsi ki, doğru cavabımız C variantında qeyd olunubdur. Keçək növbəti suala. Deyir ki, paralleloqramın kör bucaq təpəsindən çəkilən. Demək, bir paralleloqram çəkək və bu paralleloqramın kör bucaq təpəsindən çəkilən hündürlükləri. Bir hündürlüyümüz budur, digər hündürlüyümüz isə budur. Arasındakı bucaq nəyə bərabərdir? 50 dərəcəyə. Bu 90, bu da 90 olduğuna görə bura avtomatik deyə bilərik ki, 130 dərəcəli ki, cəmi 180-i versin. Əgər paralleloqramın kör bucağı 130-dursa, onun iti bucağı 50 dərəcəyə bərabərdir. Bizə də iti bucağı tapın deyirdi. İti bucağımız 50 dərəcə B variantı. Keçirik növbəti sualımızın izahına. Deyir ki, 1, 3 və 5, 4 nöqtələrindən bərabər məsafədə yerləşən və ordinat oxu üzərində olan nöqtənin koordinatlarını tapın. Əziz abituriyentlər, biz bu cür suallarda bilirik ki, nöqtə əgər hər hansı bir oxun üzərindədirsə, digər koordinatı 0-a bərabər. Məsələn, ordinat oxu y oxudur. Demək, x-i 0-a bərabərdir. Demək, hər hansı bir nöqtədir bu. C nöqtəsinin koordinatları 0 və y şəklində göstərə bilərik. İndi biz bilirik ki, A və B nöqtələrindən eyni məsafədirsə, demək, AC parçasının uzunluğu bərabərdir BC parçasının uzunluğuna və yaxud da ki, bunları kvadratlar şəklində də göstərə bilərəm. Nəyə görə kvadratlar şəklində göstərirəm? Çünki kök altında D bərabərdir. Kök altında x2 minus x1-in kvadratı. Üzərinə gəl, y2 minus y1-in kvadratı düsturundan istifadə edəcəm. Yəni, iki nöqtə arasındakı məsafə düsturundan. Buradan da D-nin kvadratını tapsaq daha məntiqli olar ki, kök altından istifadə etməyək. Onda mən yaza bilərəm ki, AC məsafəsi üçün, demək, 0-1-in AC üçün yazıram. 0-1-in kvadratı üzərinə gəl, demək, y çıxaq
3-ün kvadratı. Y çıxaq 3-ün kvadratı bərabərdir. BC məsafəsi üçün də yazıram. BC üçün yazıram. 0 çıxaq 5-in kvadratı üstə gəl. Demək, Y çıxaq 9-un kvadratı. Yəni bu şəkildə yaza bilərik. Buradan nə alırıq? Demək, 0 çıx 1-in kvadratı 1. Üstə gəl Y kvadratı minus 6y plus 9 yazsaq bərabərdir. Deyə bilərik ki, 5-in kvadratı 25 plus y kvadratı çıxaq 18y plus 81. Bu şəkildə yaza bilərəm. Daha sonra nə deyirəm əziz abituriyentlər? Buradan y kvadratı minus 6y plus 10 bərabərdir deyirəm ki, y kvadratı minus 18y 25-in üstə 81 gəlsək 106-ya bərabərdir. Hər tərəfdən y kvadratları islah olunsa və mənfi 18y sol tərəfə keçirsək 12y bərabərdir. Onu sağ tərəfə keçirsək alınacaq 96. Onda y də bərabərdir nə aldıq? 8. Demək, x-imiz 0-a bərabər idi. Y-imiz 8. Onda C nöqtəsinin koordinatları oldu 0, 8. Yəni B variantında qeyd olunubdur. Keçək növbəti 16-cı sualımıza. Deyir ki, tənliyinin, daha doğrusu bərabərsizliyinin x-in bütün həqiqi qiymətlərində doğru olması üçün n parametrin ala biləcək qiymətlərin cəmini tapın. Əziz abituriyentlər, bu sualda da bilirik ki, demək, biz diskriminantı sıfırdan kiçik götürsək, bəli, bizim a-mız böyükdür 0 olduğuna görə kvadrat tənliyin, belə deyək də, düzbucaqlı koordinat sistemində olan həllini yadımıza salsaq, demək, parabolanın qolları yuxarıdırsa, diskriminant d kiçikdir 0 olduğu halda, demək, həmişə nədir? Müsbətdir. Yəni, bu olması üçün, demək, diskriminantı 0-dan kiçik götürməyimiz lazımdır. Gəlin, indi baxaq görək, buradan diskriminant nəyə bərabərdir? D kiçikdir 0 şərtini axtardan D bərabərdir. Demək, burada mənfi m-2-nin kvadratı minus 4ac minus 4 a-mız 1 c-miz də m plus 1 ifadəsidir. Kiçikdir 0 baxmalıyıq. Demək, m kvadratı sonra çıxaq 4m plus 4 çıxaq 4m çıx 4 kiçikdir 0 şərtini yazdıq. Və buradan 4-lər islah olunsa m kvadratı minus 8m kiçikdir 0 desək, buradan m-i vuruq kimi çıxartsaq, m minus 8 kiçikdirsə 0 desək, indi intervallara bölsək, demək nə alırıq? Bir dəqiqə, bunu biraz yuxarı çəkək. İntervallara bölsəm, demək, 0 və 8 köklərimizdir. Məsələn, 10 qoysaq, 100 çıxaq 80 müsbətdir, mənfidir, müsbətdir. Bizə nə lazımdır? Mənfi olduğu aralıq. Harada mənfidir? 0, 8 intervalında. Bizə deyir ki, ala bilək köklərin cəmini tapın. Yəni 1 plus, 2 plus, 3 plus, 4 plus, 5 plus, 6 plus, 7. Demək, 3, 6, 10, 15, 6, 21 plus 7, 28. Doğru cavabımız olacaq Y variantı. Keçirik növbəti sualımıza. İdmançı qaçış məşqlərinə başladığı ilk gün 500 metr qaçdı. Hər növbəti gün isə qaçış məsafəsini eyni qədər artıraraq 6-cı günə 2000 metr qaçarsa. Demək, bu silsilədir. A1 bərabərdir 500-dür və 6-cı gün, yəni A6 bərabərdir 2000-dir. Olarsa bizdən hər gün qaçış məsafəsinin neçə metr artırıldığını, yəni D-ni soruşur bizdən. D bərabərdir suala. Nə deyirəm əziz abituriyentlər? A6 bərabərdir A1 plus nə deyə bilərik? 5D deyə bilərik. Onda 2000 bərabərdir 500 üstə gəl 5D desək, buradan 5D-miz bərabərdir 1500-ə. 5-ə bölsək D-miz bərabərdir 300-ə. Demək, hər gün 300 metr qaçış məsafəsini artırmışdır. Keçək növbəti sualımıza. 18-ci sualda bir üçbucaq sualıdır. Demək, ABC üçbucağının AD medianı. Demək, bir şəkil çəkək. Bu olsun bizim ABC üçbucağımızın. Demək, ABC üçbucağının AD medianı. Bir median çəkirəm. Median bilirik ki, qarşı tərəfi yarıya bölür. Burada
AD median çəkilib. AC tərəfi üzərində Y nöqtəsi elə götürülmüşdür ki, AY bölünsün YS 1-in 3-ə. Y nöqtəsi məsələn buralarda bir yerdədir. AY bölünsün YS 1-in 3-ə nisbətindədir. Gəlin bura bir K yazaq. Burada bir 3K yazaq. Daha sonra bizə deyilir ki, AD və BY parçaları O nöqtəsində kəsişir. Onda demək buradan bir parça çəksək, burada bir O nöqtəsində kəsişiri qeyd etsək və deyir ki, SAOB üçbucağı demək AOB üçbucağı 10-dur. Sahəsi 10-a bərabər olarsa SABC-ni tapın. Böyük üçbucağın sahəsini tapmamız tələb olunur. Biz burada nə ilə bilərik? Gəlin əvvəlcə O nöqtəsi ilə də C nöqtəsini birləşdirim. Bu halda nə alınır? Demək, OD median olduğuna görə sahə bərabər hissələrə bölünəcək. Bura X yazsam, burada X yaza bilərəm. Yəni ODC üçün də X yaza bilərəm. Sonra nə deyə bilərik biz burada? Demək, bu hissədə A, O, C üçbucağı üçün də bura bir S yazsam, Y, O, C-yə də 1-in 3-ə bölündüyünə görə 3S yaza bilərəm. Onda median sahəni yarıya böldüyünə görə əziz abituriyentlər, AD medianı, demək ABC üçbucağın sahəsini yarıya böldüyünə görə 10 plus X bərabərdir deyə bilərəm. Demək 4S plus X-ə, 4S plus X-ə. Buradan X-lər islah olsa, 4S-imiz 10-a bərabərsə, S bərabərdir 2,5-ə. 2,5-ə bərabər olduğunu alırıq. İndi eyni şəkildə gəlin baxaq, S üçbucaq AYB bərabərdir. Demək, S 2,5 aldımsa 2,5 üstə gəl 10, 2,5 üstə gəl 10 deyə bilərəm 12,5-ə bərabərdir. Onda bu hissəmiz, gəlin bunu mavi hissə ilə göstərim sizə, baxın, bu hissəmizin sahəsi 12,5-ə bərabərdir. Bizə də lazımdır bütöv hissə. Yəni bütöv hissədə 4S olmalıdır. Yəni çünki burada K yazmışam, bura 3K yazmışam. Bütövü 4K-dır. Yəni K-ya uyğun 12,5-dirsə 4K-ya uyğun olan hissə olacaq. 4 vurulsun 12,5, o da bərabərdir 50 santimetrin kvadratı. Doğru cavabımız hansı variantda var? B variantında qeyd olunub. Keçirik növbəti sualımızın izahına. Deyir, aşağıdakı ədədlərdən hansı rasional ədəddir? Bu sadə bir sualdır. Elə birbaşa deyərik D variantı. Kök altında 100-də 144. Kökdən nə çıxacaq? 10-da 12 çıxacaq. Bu da 1,2-dir. Bəli, doğru cavabımız olacaq 19-da D variantı. Keçək 20-ci sualımıza. 20-ci sualda bizə deyilir ki, dairəvi masa arxasında 4 oğlan və 4 qız əyləşməlidir. Və heç bir iki oğlanın yan-yana əyləşməməsi şərti ilə uşaqlar bu masa arxasında neçə fərqli üsulla əyləşə bilərlər. Əziz abituriyentlər, burada dairəvi masalarda biz ümumiyyətlə bilirik ki, demək, oğlanları mavi rəngdə göstərirəm. Oğlanlar mavi rəngdədir. Yəni onlar öz aralarında 4 çıxılsın 1 faktorial dairəvi masada bu olacaq 3 faktorial bərabərdir 6 üsulla əyləşə bilərlər. Axı qızlar, yəni burada görürsünüz, yəni 4 dənə yerdə əyləşə bilərlər də, yəni oğlanların arasındakı masalarda yer. Artıq onlar öz arasında sadəcə yer dəyişmə edə bilərlər. Bu da 4 faktorial deməkdir. 4 vurulsun, 3 vurulsun, 2 vurulsun, 1, bu da 24. Ümumi neçə fərqli üsulla dediyinə görə 6-nı 24-ə vursaq olacaq 144. Demək, 144 fərqli üsulla əyləşə bilərlər. A bəndində verilib. Keçirik 21-ci sualımıza. 21-ci sualda deyilir ki, iki oxşar üçbucağın uyğun tərəfləri 3 və 6-dır. Böyük üçbucağın sahəsi 24 olarsa kiçik üçbucağın sahəsini tapın. Bu da oxşarlıq sualıdır. Bilirik ki, 3-ün 6-ya olan nisbəti 1/2-dir. Onda oxşarlıq əmsalımız K-mız 2-də 1-ə bərabərdirsə, demək K kvadratı bərabər olacaq 2-də 1-in kvadratına. O da bərabərdir S/24. Yəni buradan alırıq ki, 4-də 1 bərabərdir S/24-ə. Hər tərəfi 4-ə ixtisar etsək, demək S bərabərdir alınacaq 6. Doğru cavabımız 6. Kiçik üçbucağın sahəsi 6-ya bərabər imiş.
Keçirik 22-ci sualımıza. Burada bizə deyilir ki, nöqtəsindən keçən ibtidai funksiyanı tapın. Bu da sadə bir sualdır. Böyük fx bərabərdir. Demək, 3 vurulsun, demək, x kubu bölünsün 3 yazsaq. Çıxaq, 2 vurulsun, x kvadratı bölünsün 2 yazsaq. Demək, buradan nə alınacaq? Üstə gəl c. Və bu şəkildə bir funksiyadır. Buradan alınır. Demək, 3-ləri ixtisar etsək, 2-ləri ixtisar etsək, alınacaq x kubu plus x kvadratı plus minus x kvadratı plus c şəklində bir funksiya alınır. Deyir ki, 1-5 nöqtəsindən keçərsə, demək, f1 bərabərdir. Demək, 1-in kubu çıx 1-in kvadratı üstə gəlsə bərabərdir 5-ə. 1-in kubu 1-in kvadratı islah olsa c bərabərdir 5 alaraq. Onda funksiyamız fx bərabərdir. Demək, x kubu çıxaq x kvadratı üstə gəl 5. Bu formada olan bir ibtidai funksiyadır. Yəni A bəndimizdə qeyd olunubdur. Keçirik növbəti sualımıza. Növbəti sualımızda deyirik ki, funksiyanın təyin oblasına daxil olan tam ədədlərin cəmini tapın. Demək, əziz abituriyentlər, burada artıq bilirik ki, kök altında x-2-yə ayrıca baxsaq, x-2 böyükdür bərabərdir 0-dan, x böyükdür bərabərdir 2 şərtini ödəməlidir. Digər funksiya hissəsinə ayrıca baxsaq, minus x, bu hissəyə baxsaq, 7 minus x böyükdür bərabərdir 0-dan, 7 böyükdür bərabərdir x-dən. Buradan da x kiçikdir bərabərdir 7 şərti ödənilir. Demək, tam ədədlərin cəmi 2 plus 3 plus 4 plus 5 plus 6 plus 7. 5 plus 4 9 plus 5 14 20 27. Doğru cavabımız olacaq. Bura bir 27 yazaq. Demək, doğru cavabımız 27-yə bərabərdir. 23-ün cavabı oldu 27. Keçək növbəti sualımıza. Növbəti sualımızda deyirik ki, limitini hesablayın. Bu limiti hesablamaq üçün sürətdəki ifadəni müxtəsər vurma düsturuna görə əvvəlcə açıram. Demək, limit x yaxınlaşır 2 desək, sürət x minus 2 vurulsun x kvadratı plus 2x plus 4-dür. Məxrəcdə də eyni ifadə var. X kvadratı plus 2x plus 4 ifadəsi. Sürət və məxrəci ixtisar etsək, alınacaq limit x yaxınlaşır 2 qiymətindən, demək nə qaldı bizdə? X minus 2. Artıq yerinə qoya bilərik. Buradan da 2 minus 2 bərabər nə alınacaq? 0. Demək, 24-ün cavabı 0-a bərabərdir. Keçirik növbəti 25-ci sualımıza. Burada bizə deyilir ki, kürənin mərkəzindən 6 sm məsafədəki kəskin sahəsi. Demək, belə bir şəkil çəksək, əziz abituriyentlər, bu bizim kürəmiz. Kürəmizin mərkəzindən 6 sm məsafədə dediyinə görə belə bir kəsik var burada və mərkəzdən 6 sm məsafədə buranı bir 6 işarələsək, sahəsi. Burada bir dairə var. Pi r kvadratı bərabərdir 64 piyə. Piləri ixtisar etsək, r kvadratı 64-dən radiusun 8-ə bərabər olduğunu alıram. Radius 8-ə bərabərsə, bu hissə 8 desəm, bu hissəmiz artıq Pifaqordan bilirik ki, bura bir 10 alınacaq. Bizə deyilir ki, kürənin radiusunu tapın. Kürənin radiusu 10-a bərabərdir. Sadə bir sualdır. Keçirik növbəti sualımıza. Deyir ki, demək, tənliklər sistemindən x kvadratı plus y kvadratı ifadəsinin qiymətini hesablayın. Gəlin əvvəlcə tərəf-tərəfə toplasaq, x kvadratı plus 2 dənə x, y plus y kvadratı bərabərdir 25. Bu da mənə verəcək x plus y-in kvadratı bərabərdir 25-dən. X plus y bərabərdir plus minus 5 deyərik. Amma kvadratlarından istifadə edəcəyimə görə mən 5-dən 5-i götürürəm. Daha sonra birinci tənlikdən x-i vuruq kimi çıxarsam, x plus y bərabərdir 10 desəm, x plus y-in əvəzinə mən 5 qiymətini qoysam, onda x vurulsun 5 bərabərdir 10-dan, x bərabərdir 2-yə. X 2-yə bərabərsə, x plus y 5-ə bərabərsə, 2 plus y bərabərdir 5-dən, y-in də nə olduğunu alırıq? 3 olduğunu alırıq. İndi ifadəni yerinə qoysaq, demək 2-nin kvadratı plus 3-ün kvadratı 4 plus 9 bizə verəcək 13. Doğru cavabımız 26-da 13 alınır. Keçirik növbəti sualımızın izahına. 27-ci sual deyir, artan sırayla verilmiş məlumatlar qrupları üçün uyğunluğu müəyyən edin. X natural ədəddir.
Gəlin indi baxaq görək biz bundan nə təyin edirik. Sırasının modası 9-dur. Moda 9 olması üçün ən çox 9-un olması lazımdır. Demək x 9-a bərabərdir. X 9-a bərabərdir hansı variant? D bəndi. Demək 1-ə D bəndi. İkinci sırasının medianı 8-dir. Burada cüt sayda ədəd olduğuna görə ortada duran ikisinin cəminin yarısı 8 olmalıdır. Onda 5 və 11 götürsək, cəminin yarısı 8 olacaq. Demək, x 11-dir. Y uyğun gəlir. 2-yə. Biri Y uyğun gəlir. Başqa nə deyə bilərik? Sonra, sıranın ən böyük fərqi 8-dir. Yox. Sıranın ən böyük fərqi 10-dur. 12-dən 2 çıxsaq 10-dur. Bəli, demək, C də uyğun gəlir. Üçüncü sualımızda nə deyilir? Deyilir ki, ədədi ortası 7-dir. Ədədi ortası 7-dirsə, biz deyə bilərik ki, demək 4 dənə ədəd olduğuna görə 4-ə bölsək 4, 7, 28 alınmalıdır. 3 üzərinə gəl 8, 11 plus 11, 22-dir. 28 olması üçün burada x-in 6 olması lazımdır. X bərabərdir 6. B bəndi bura uyğun gəlir. 1, A bəndi hələ ki, heç bir variant uyğun gəlməyib. Baxaq, A-da nədir? Sıranın ən böyük fərqi 8-dir. 11-dən 3-ü çıxsaq, bəli 8, A bəndi də bura uyğundur. Demək, belə deyək də, 3-ə AB, 3-ə AB, 1-ə D, 2-ə C-yə, 3-ə AB deyə bilərik. Bu şəkildə. Keçirik növbəti sualımıza. Artıq situasiya suallarına keçid eləmişik. Mən əvvəlcə ikinci qruplar üçün olan situasiyaları, daha sonra isə birinci qruplar üçün olan situasiyaları izah edəcəm. Yəni, eyni videonun içərisində olacaq. Sadəcə videonu biraz arxaya alaraq birinci qruplar suallarınızı yoxlaya bilərsiniz. Keçək situasiyamıza. Telegüllə və siqnal ötürücü. Şaquli telegüllənin zirvəsindən yer səthində A və B nöqtələri qədər 2 polad tros çəkilmişdir. Telegüllənin zirvəsindən B nöqtəsinə qədər çəkilmiş trosun yer səthi ilə əmələ gətirdiyi bucaq 60 dərəcədir. Belə bir şəkil çəkək özümüz üçün. Bu olsun bizim telegülləmiz. Fərz edək ki, belə bir güllə verilibdir. Deyir ki, bu güllənin oturacaqda A və B nöqtələri var. A və B nöqtələrinə troslar çəkilibdir. Baxın, bu şəkildə troslar çəkilibdir və B nöqtəsindən çəkilmiş trosun yer səthi ilə əmələ gətirdiyi bucaq 60 dərəcədir. Yəni, burada bir 60 dərəcəli bucaq əmələ gəldiyi haqqında məlumat var. Və güllənin üzərində 6 qırmızı 4 göy siqnal lampası quraşdırılmışdır. İndi keçək 28-ci sualımıza görə bizdən nə istəyir? Deyir ki, güllənin zirvəsindən A nöqtəsinə qədərki məsafə, yəni trosun uzunluğu 101-dir. Mən bu hissə bir 101 qeyd etsəm. Bura bir 101 olsa. Və A nöqtəsindən güllənin oturacağına qədərki məsafə, yəni bax bu hissədə 20 metr olarsa, güllənin üzərindəki B nöqtəsindən, demək, güllənin zirvəsindən B nöqtəsinə qədərki məsafəni tapın. Yəni, bu x axtarılan, yəni bu zirvədən bura qədər olan məsafəni təyin etməyimiz lazım olacaq. Gəlin əvvəlcə deyək ki, burada bir düz bucaqlı 3 bucaq varsa, Pifaqoru bu h deyib təyin etsək, h-ın kvadratı üzərinə gəl 20-nin kvadratı bərabərdir 101-in kvadratı deyə bilərəm. Buradan h kvadratı bərabərdir 101-in kvadrat çıxaq 20-nin kvadrat desək, buradan h nəyə bərabər olacaq? Kök altında müxtəsər vurma düsturu kimi açsam 101 çıxaq 20, bir də 101 üstə gəl 20 şəklində yazsam, 101-dən 20 çıxsam 81, kök altında 81, 121. 81-dən 9 çıxar, 121, 11 çıxar, oldu 99. H hündürlüyümüz 99-a bərabər olduğunu təyin etdik. İndi mən bilirəm ki, məsafə mən AB-yə 2x deyim, bu hissə x deyim. Çünki 30 dərəcəli bucaq olunacaq burada. 30-un qarşısı hipotenuzun yarısı xassəsi olduğuna görə bu şəkildən istifadə etdim. Demək, biz bilirik ki, 60 dərəcəli bucaq qarşısındakı katet, kiçik katetin kökdə 3 mislidir. Onda mən x kökdə 3-ə 99 desəm, buradan alıram ki, x bərabərdir 99 bölünsün kökdə 3-ə. Kökdə 3-ə vursaq, 99 kökdə 3 bölünsün 3 yazsaq və 3-ə də ixtisar eləsəm, demək 30
demək 3-ə ixtisar etsək 33/3 alınacaq. Bizə məsafəmiz 2x-ə bərabər olduğuna görə 2x də bərabərdir 2 vurulsun 33/3-ə, o da bərabərdir 66/3. Demək 28-ci sualımızın doğru cavabı 28, demək 66/3-ə bərabər olacaq. Keçirik növbəti sualımıza. Növbəti sualımızda bizə deyilir ki, üzr istəyirəm. Deyək, qüllədə 10 lampadan təsadüfən ikisi yanıb sönür. Təsadüfən ikisi yanıb sönür deyirsə, demək 10 lampadan ikisi. Kombinizon 10-dan 2. Və yanıb sönən lampa müxtəlif rəngdə olmasını istəyirsə bizdən, ola bilər ki, 6 və 4 şəklindədir. 6-dan biri yanır və yaxud da ki, 4-ündən biri yanır. Biz buradan bilirik ki, 6 vurulsun 4 olacaq sürətimiz. Məxrəcimizdə isə 90 olacaq. Demək, daha doğrusu 90 yox, 45 üzr istəyirəm. 90 yox, 45. Bu düzəlişimizi eləyək. Bərabərdir. Demək, 6 vurulsun 4 bölünsün 45. Burada bizə, demək, 3-ə ixtisar etsək, burada qalacaq 2, burada qalacaq 15. 15-də 8. Doğru cavabımız olacaq 15-də 8. Keçirik növbəti sualımıza. Deyir, qüllənin zirvəsindən ötürücünün yaydığı siqnalın gücü qüllənin oturacağından olan məsafədən asılı olaraq px bərabərdir -x kvadrat plus 80x plus 400 funksiyası ilə dəyişir. Qüllənin oturacağından hansı üfüqi məsafədə siqnalın gücü ən böyük həddə çatar və maksimum güc neçə milliwatt olar? Əziz abituriyentlər, biz bu sual demək funksiya şəklində verildiyinə görə təpə nöqtəsinin koordinatını tapsaq. x0 bərabərdir -b bölünsün 2a. Yəni, apsis oxunu, yəni belə deyək, təpə nöqtəsinin apsisi -b bölünsün 2a düsturu ilə tapılır. Gətirib yerinə qoysaq, x0 bərabərdir -b, -80 bölünsün 2a, -2 bərabərdir 40. İndi 40-dakı qiyməti hesablamaq üçün onda yazaq p 40 bərabərdir -40-ın kvadratı üstə gəl 80 vurulsun 40, üzərinə gəl 400. O da bərabərdir -1600, üzərinə gəl 3200, üzərinə gəl 400. Bu da bərabərdir -1600 üstə gəl 3200, 1600-ü verəcək, üzərinə gəl 400 də verəcək 2000 demək milliwatt. Bizdən də bu tələb olunurdu. Demək, ikinci qrupların situasiyalarını izah etdik. Keçək birinci qrupların suallarına. Birinci deyir ki, düzgün dördbucaqlı piramidanın diaqonal kəsinin sahəsi 48 kvadrat santimetrdir. Bir piramida çəksək, düzgün dördbucaqlı piramida. Yəni, düzgün dördbucaqlı piramida o demək ki, oturacağı kvadrat olması lazımdır. Bir də üzr istəyirəm, bunu birləşdirsək. Demək, oturacağı kvadrat olması lazımdır. Və bizə deyilir ki, piramidanın diaqonal kəsi. Diaqonal kəsi deyiriksə, məsələn, baxın, bunu qırmızı şəkildə göstərirəm. Buradan keçən bir müstəvidən danışırıq. Diaqonal kəsi və hündürlüyü 8-dir. Təpədən oturacağın endirilmiş hündürlüyümüz, demək, bunun 8 olduğu verilibdir. İndi mən bilirəm ki, sahə 48 isə burada bir üçbucaq var. Üçbucağın sahə düsturu 2-də 1, D diaqonal, vurulsun H 8 bərabərdir 48-ə. Buradan 2 ilə 8-i ixtisar etsək 4D bərabərdir 48-dən diaqonalın 4-ü ixtisar etsək 12 olduğunu alırıq. Biz bilirik ki, kvadratın tərəf və diaqonal arasındakı düstur asıllığımız demək belə ola bilər ki, bura A-dır. Bura A-dırsa diaqonal A kökdə 2-dir. A kökdə 2 bərabərdirsə 12-yə, A bərabərdir 6 kökdə 2 deyə bilərik. Demək, kvadratımızın tərəfini də tapdıq. Həcmini tapmaq üçün V bərabərdir 3-də 1, S oturacaq vurulsun H düsturundan istifadə edirik. 3-də 1, S oturacaq 6 kökdə 2-nin kvadratı, H-ımız da demək 8-ə bərabərdir. O da bərabərdir. Demək, 3-də 1 vurulsun 36 vurulsun 2 vurulsun 8. 3 ilə 36-nı ixtisar etsək 12. 12-ni 2-yə 24 vurulsun 8. O da eləyəcək 160, 192.
Demək, həcmini tapdıq. 192 santimetrin kubu olacaq. Demək, bunun cavabı 192-dir. Keçirik növbəti sualımıza. 29-cu sualımızda deyir ki, qolları yuxarı yönələn parabola təpə nöqtəsi abisoxu üzərində yerləşərsə, təpə nöqtəsi abisoxu üzərindədirsə parabolanın, demək 1. A-sı yuxarı yönəldiyinə görə böyükdür 0-dan, yəni 2K plus 5 böyükdür 0-dan, 2K böyükdür mənfi 5-dən, K da böyükdür mənfi 2/5-dən. K-nın ən kiçik tam qiyməti demək, ən kiçik K mənfi 2 ola bilər. Bunu təyin etdik. Və deyir ki, parabolun təpə nöqtəsi apisoxu üzərindədir. Apisoxu üzərində olması, təpə nöqtəsinin apisoxu üzərində olması, onun C-sinin 0 olması deməkdir. Yəni, baxın, bu hissəni də 0 götürürəm. Yəni, 5B bölünsün 12 minus 10 bərabərdir 0-a. Buradan 5B bölünsün 12 bərabərdir 10-a. 5-ə ixtisar etsək, B bərabərdir 24-ə. B-ni də təyin etdik. B parametrin qiymətləri cəmini tapın. Yəni, mənfi 2 üzərinə gəl 24 bərabərdir 22. 29-cu sualımızın cavabı da 22-yə bərabərdir. Keçirik sonuncu, yəni isbat sualımıza. Bizə deyir ki, isbat sualında düzbucaqlı paralelipedin tilləri ABC və üzlərində diaqonalları D1, D2, D3 olarsa, isbat edin ki, S tam kiçikdir, bərabərdir D1 kvadratı plus D2 kvadratı plus D3-ün kvadratı. Əziz abituriyentlər, biz düzbucaqlı bir paraleliped çəkək və buradan biz müxtəlif ölçüləri artıq görəsik. Buradan baxın ki, kubumu, düzbucaqlı paralelipedimiz budur. Demək, ölçülərimiz A, B, C şəklində olarsa, biz deyə bilərik ki, burada birinci diaqonalımız, məsələn, bu diaqonaldır. Digər diaqonalımız bu diaqonaldır. Başqa bir diaqonalımız isə bu diaqonal olar. Demək, A kvadratı, bir dəqiqə üzr istəyirəm. A kvadratı üstəgəl C kvadratına bərabərdir D1-in kvadratı deyək. Bura olsun D1-in kvadratı. D1. Bura oldu D1. Daha sonra A kvadratı plus B kvadratına, A kvadratı plus B kvadratı bərabərdir. Bura bir D2 olsa, D2-nin kvadratı deyə bilərik. Bir də B kvadratı plus C kvadratı, burada D3 deyə bilərik. B kvadratı plus C kvadratı da bərabərdir D3-ün kvadratına. Bu şəkildə yaza bilərik. Və tam səttimizin düsturunu bilirik ki, S tam bərabərdir 2 AB plus AC plus BC şəklində olacaq. Demək, 2AB üstəgəl AC plus BC kiçikdir, bərabərdir D1 kvadrat plus D2 kvadrat D3 kvadrat. Bunları da tərəf-tərəfə toplasam, mən əvəzinə yazaram A kvadrat plus C kvadrat üstəgəl A kvadrat plus B kvadrat üstəgəl B kvadrat üstəgəl C kvadrat. Bu şəkildə yaza bilərəm. Və vurub atsam 2AB üstəgəl 2AC üstəgəl 2BC kiçikdir, bərabərdir A kvadrat plus C kvadrat üstəgəl A kvadrat plus B kvadrat üstəgəl B kvadrat plus C kvadratı yazıram. Və bu hissədən bütün verilənləri sağ tərəfə keçirəm. Yəni A kvadrat plus C kvadrat üstəgəl A kvadrat plus B kvadrat üstəgəl B kvadrat plus C kvadrat çıxaq. Demək 2AB çıxaq 2AC çıxaq 2BC. Artıq böyükdür, bərabərdir 0 demək kiçikdir, bərabərdirsə bu böyükdür, bərabərdir 0 şərtini yaza bilərəm. Daha sonra nə deyirəm? A kvadratı plus C kvadratı çıxaq 2AC. Bunları bir şəkildə qruplaşdıracağam. Sonra A kvadratı plus B kvadratı çıx 2AB-ni bir qruplaşdıracağam. B kvadratı plus C kvadratı ilə də demək çıx 2BC-ni bir qruplaşdıracağam. İndi nə baş verəcək? Buradan gəlin baxaq. Demək A kvadratı çıx 2AC plus C kvadratı üstəgəl demək A kvadratı çıx 2AB plus B kvadratı üzərinə gəl. Buradan nə aldıq? Demək B kvadratı çıxaq 2BC
üzərinə gəl s kvadratı böyükdür, bərabərdir 0. İndi burada davam edirəm. Birinci ifadəmiz bizə verəcək a minus s-nin kvadratını, a minus s-nin kvadratı. İkinci ifadəmiz bizə verəcək a minus b-nin kvadratını, minus b-nin kvadratı. Üzərinə gəl. Üçüncü ifadədə bizə verəcək b minus s-nin kvadratını, b minus s-nin kvadratı böyükdür, bərabərdir 0-dan. İndi biz həqiqətən bilirik ki, burada üzərində kvadrat olduğuna görə ən kiçik qiymətimiz 0 ola bilər ki, 0, 0, 0. Yəni 0 böyükdür, bərabərdir 0 şərti ödədiyinə görə həqiqətən də təklifimiz isbat olundu ki, həqiqətən də bu şərt doğrudur. 0-dan həmişə böyük bərabər olacaq. Demək, əziz abituriyentlər, bu cür videolar sizlər üçün faydalı olursa, mütləq şəkildə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, bundan sonraki videolar vaxtınızda qarşınıza çıxsın. Sağ olun, təşəkkür edirəm.